1996-cı ildə harada Sevil Nuri jurnalist, tez-tez rastlaşırdıq, hər dəfə rastlaşanda bizə də gəlirdi, gedirdi evə. Deyirdi, görəm bu Qarabağın məsələsi necə olacaq, necə olacaq? Və mən orada Sevil Nuri ilə deməli bir... Sevil Nuri İvan nədir? Hə, mən Sevil Nuri deyirəm, mən ovları atıram. Deməli, orada ona bir şeir yazmışdım, onunla yol üstü söhbət. Ki, bütün bu şeylər olacaq, bu torpaqlar təmizlənəcək, Göyçədən, Naxçıvandan, Təbrizə, nə bilim nə, hər yeri yollar çəkiləcək. Bu bizim umudumuzdur, bu bizim idealımızdır və idealsız millət olmaz. O millət özünün gələcəyinin xəritəsini çəkməlidir. Bu xəritə başqalarının haqqını tapdalamaq, ermənilər kimi böyük Ermənistan filan yox. Özünün olanını unutmamaq lazımdır. Özünün olanını uşağına öyrətməlisən. Uşağın bilməlidir ki, bu Bakıdan doğrudan Kəngər, mən o Kəngər elə bil ki, bəzilərinə əfsanə zat kimi görünür, belə uydurma kimi. Amma Kəngər körfəzinə qədər axur, bütün o cənub bölgəsi də Azərbaycan türk kəndləri ilə doludur. Oralarda bizim orada elat yaşayır. Elatlar yaşayır. Ona görə də bunu gələ bizim uşaqlarımız bilsin və bu o Sabir Əhmədli İlhamiyyə xanım çox gözəl deyir. Bilirsiniz, bəzən mən yenə indi özümlə misal çəkirəm. Özünüzdən danışın. 80-ci illərdə Azərbaycanda neftçilərin, nə bilim, tibb işçilərinin, müəllimlərin qurultayları keçirilirdi. Tez-tez. Başqa qurultaylardır. Və ora gedirdilər, hamısı Rusya gedir. Neftçi 90-90-ı Azərbaycanlıdır. Amma bir dənə şagird göndərirdilər. Orada, deyək ki, hamısı Rusça danışır. Bir şagird Azərbaycanca iki bənd şeir oxuyur. Bundan Azərbaycan güya müstəqil dövlətdir və dilimiz yaşayır. Onda bir dəfə neftçilərin o günündə mən gördüm bu uşağı. Ürəyim az qala partlayırdı. Çıxanda yazdım boynu qazıstıqlı körpə çiçəyim. Bu boyda məclisdə səndən savayı, öz ana dilində kəlmə kəsərək, bir nəfər danışan olmasa belə, ədalı xanımlar, harın kişilər oxuyub keçsə də yad bir havanı sıxırma ürəyim, darıxma canım. Nəsə səni bu göy duyar, bu hava duyar. Axırı belə idi ki, bəzən bir səsdən asılıb yaşayır vətən. Vətən bir səsdən asılıyır da Sovet dövründə. Bir sağcının səsindən, bir balaca məhdəblinin səsindən. Amma o səs güclü idi, o səs haqqın səsi idi, Allahın səsi idi, o səs bu torpağın səsi idi. Ona görə də yaşadı. Yazısı sözü mənə elə gəlir ki, keçmişə köklənəndə belə, tarixi əsərlər yazanda belə o tarixin içindən gələcəyi görməyi bacarmalıdır. Əgər o yoxdursa, onda o tarixin heç bir mənası yoxdur.